bu ötke olurdun. Salomon tükatecektir. Tanrı kimi Tanrı'dan olmuş Türk Bilge Hakan, bu devirde tahta oturdum. Sözümü soğumu tükenene dek eşidin. Kardeşim oğlum, birikmiş oğuşum, yani birleşmiş boyum. Ve bilen sağdaki Şadabıt beyleri, soldaki Buyruk beyleri, 30 tatar, 9 oğuz beyleri, bu sözümü soğumu kattı eşit. Gün doğandan gün batana kadar mene tabedir. Türklerin Haganı Ötüken ormanında otursa elde dert, keder yoktu. Yok çıvay bodunu kop kapattım, çıvay bodunu baykaldım, az bodunu ölüş kıldım. Yoksullar fahırları bir yere yıktım, topladım. Kasıpları zengin ettim, az halkı çoğalttım. Yalanları donattım, açları doyurdum, deylesine vardısa taşlara ek ettim. Yanılıp öleceğini de yazdım. Yanılıp öleceğini de yazdım. Tavqaç xalqının dadlı sözlərinə, yumşağı peyni aldanıb, ey Türk xalqı, çox sayda öldüm. Ey Türk xalqı, öləcəksən. O yerə doğru geçsən, ey Türk xalqı, öləcəksən. Sən acılıq toxluq nədir, anlamazsan. Bir doysan, bir də acılıq bilməzsən. Belə olduğun üçün də səni yüksətmiş Xaqanın sözünə qulaq asmadan yerin beli boyu getdin, seyrəldin, battın. Bekleri budunu tüzsüz üçün, Tavqaç budun tebliğin gürlük üçün. Deyir beyleri halkı itaatkar olmadığı için, düz olmadığı için, Çin Tavqaç halkı çok bilmiş olduğu için, aldatan olduğu için, kişi kardeşlerimiz büyük kardeşlerimize karşı çıktı. Türk halkı kurduğu devletini yıktı. Böyle olduğu için tahta oturduğu Xaqanın itirdi. Çin Tavqaç xalqına bəyli öyrətməyə layiq olan Türk oğulları qul oldu. Xanım qızları Xanım qızları kəniz köl oldu. Türk bəyləri Türk adını attı, Çin Tavqaç adını götürdü. Çin xalqına tapındı. Thank you.
üstümüze yeni yazılar, əlifbalar aktardı. Yad əllərə baxdıq, yad əllərə getdik. Yad atları bizi yad əllərə apardı, o qədər yan getdi ki, indi heç qayda da bilmirik. Bu daşlar bizi həmişə səslədi, biz eşitmədik. İndi baxın, boş əllə yalın dillə iki daş arasında qalmışıq, sağımız yağı, solumuz yağı. Səsimi eşit, ya öldür məni. Nə zamandır ölənlə ölüb doğulanla doğuluram. Eydən eylər bizi tərk eləyir, ulu tanrı. Yaxşı ruhlar bacalarımızdan gen düşüb. Yaxşı navar özləri ilə aparırlar. Yaxşını yaxşıları alma bizdən, ulu tanrı. Ya öldür məni. Ya səsimi eşit. Bugün mən sözlərimi bir də yazacağım daşlara. Dirilərə görk olsun deyə ruhlara divan qorulu tanrı. Bunu son divan eləmə. Bizə yenə də vaxt ver düşünək, özümüzü görə bilək. Kimsən baba? Mən sənin səsini eşitdim, gəldim. Mən səni birinci kərədə görürəm. Yazdıqlarım adamların arasında da yoxsan. Mən səni tanıyıram. Hardan tanıyırsan? Sən gündə kimsən? 2000 ildir daşlara yazı yazan. Sonuncu gündəkin. Bəs sən kimsən? Ata deyim sənə, baba deyim, dədə deyim, nə deyim? Böyük yaruqdur. Divanından yazacağım dedə. Yazacağım bilsinlər ki, heç nə sorğusuz cavabsız qalmır, hər şeyin cavabı soruşulur. Yazacağım bilsinlər ki, gün doğandan gün batana uzanan yurdlarımız boyumuz qədərində qaldı. Nədəndir dedə? Qarın qardaşdan irəli olub, vətən çəpər iki qədər daraldı. Hamı ev tikir, vətəni tikib quran yoxdur. Mən içimə ağlayıram dedə, mənə nə kömək edə bilərsən? Satqınlarımız güclü çıxdı, vətəni satdılar, sata-sata da gedirik. Mənə nə kömək edə bilərsən, dədə? Çağır böyüklərimizi, ruhlarımızı çağır. Çağır, kimi çağırım? Kim eşidəcəksə, onu çağır. Ulu ruhlarımız eşitməlidirlər. Eşidəcəklər bizi. Ana ruhlar.
bilsin la oğlan, anlayan anam, bacamıza konan, derdi kanan, odumuza yanan ulu ruhlar. Elimiz eller elinde, yurdumuz kullar elinde, azık azdan çeşit bizi, doğrudan düzden çeşit bizi, bu kanlı izden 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 çeşit bizi. Yazdıklarınız da ulu xalqa, daşlarda dilə gəlib. Atilla, ey baba, sən
sen de mi geldin? Aldığın torpaqlar o kadar büyük, getdiyin yollar o kadar uzun oldu ki dönə bilmedik. Hələ də yollardayıq. Sənə ehtiyacın var. Sağ ol ki gəldin. Ruhun şad olsun. İkinci görüşümüzdə deyilmi? Alpa Arslan. Sultan Toğrul'un oğlu. Selçuk Oğuz elleri yad ellerdedir. Haber tuttun mu geldin? Hoş gelmişsin. Al bir Eren. Gelişine sevindim. Sen ulu ruhlarımızdan Oğuz Han'la Bilge Hagan'la Atilla Bey'den çok cavansın. Sen dillere daha yakın devirdensen, gelişine sevindim. Bu senin ilk gelişindi. Ulu ruhlarla ikinci kere ki görüşürük. Şaman, sen dirilerle ruhların arasındasın. Ruhların duygularını taşıyırsan. Ama ikinci kere de günaha batırırsan bizi. Ruhların görünmeyi günahdır. Arpaslan cavandı bilmez. Görünməyinə sevinər bəlkə də. Yox, ulu xaqan, sevinmədim. Mən də ağrıdım. Ağrılara çəkdilər məni. Səbəbinsə indi anlayıram. Bütün bunlar sizin aranıza gelmek içinmiş. Geldim, gördüm sizi. Ben dirilerin sesini işitirim yakından. Dirilerin sesini işitmek azablardan kesmeydiyse yine de rahatlık getirir bana. Soruşurlar ki Qaf dağlarından tutmuş Suriye torpağlarına aldım. Selcuklu imperatorluğu yarattım. Baban Sultan Toğrul'un eriyə bilmədiklerini yaptın. Döyüşlerde qanlar axıttın. Bunu anladık. Ama 12 nəfəri Baydar elində, 10 nəfəri Ağbabada, 20 nəfəri isə Afşaranda dara çəkdirdin. Bu nəyə görə idi? Dedim, onlar ərsiz arvadlardan oğurluq eləyirdi, oğurluq üstündə dara çəkdirdin. Qurt da belə oğurluq eləməz dedim. Bütün bunlar təmizlik üçün idi. Ona göre de benim hökmranlığım dövründe heç kəs oğurluq eləmədi. Ruhların görünməyi əzabdan, ağrılardan keçməkdi həm də. Əbədi diciliyə gedən yoldan qayıtdıq. Bizi səsləyirdin,
nə fəryad idi, nə ağ idi o. Buraxın məni, eşidirsiniz, buraxın. Sizə sözüm var. Şaman, sustur onu. Yox, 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 yox. Buraxın, eşidirsiniz, sizə sözüm var, eşidirsiniz, buraxın. Buraxın məni. Şaman. Doğrudur. Bu bizim ikinci görüşümüzdür. İkinci kerede görüşüp ağrılara, azaplara düşürük. Hayır olsun. Bey baba, birinci görüşümüzde Umay anamın sesine geldik. Gelen Qapağan İltərisiydi, Bumun Xaqanıydı, İlbiki Xatınıydı. Haq divanında sorğu suala eləşdiler. Yadımdadır. Atam Duman Xanı divana çağırmışlar. 1500 il bundan önce. Ruhların vaxtıyla dünən. Hə. Ruhların vaxtıyla hesablasaq, sən də lap gəncsən. Gənc Alp Aslan. Sən həm də Qızıl Aslan olduğunu bilirsən mi? Bilmirəm. Sən Səlcuqlar devrində Alp Aslan adı ilə dünyadan köçdün. Atabəylər devrində Qızıl Aslan olaraq bir də doğuldun. Bil bunu və anla. İki aslan olaraq, həm Alp Aslan, həm də Qızıl Aslan olaraq sən də ruhların işıq yoluna gəlmisənsə, demək günahın yoxdur. Bu yaxşıdır. Alp Aslan, Qızıl Aslan. Düzdür. İndi də xatırlayıram. Min 500 il bundan öncəydi. Haq divanına çağırdılar. Mən gəldim. Atam Duman xanı divanda gördüm. Bilmirəm tarix ona niyəsə Teoman xan deyir. Hə, məndən atamı sordular. Soruşdular ki, atanı niyə öldürdün? Evət dedim. Duman xanı o zaman öldürdüm. Sordular niyə? Çünki atam, dirilərin Teoman xan dediyi Duman xan, bizi Çin Tapqaç qızına satmışdı. Çin qızının sözü ilə irəlidə olan bilgili kişilərimizi öldürür, didərgin salır. Oğlanlarımızı Çin qızları ilə evləndirir, qızlarımızı Çin Tapqaç oğlanlarına verirdi. Sorular mən bütün bunları daşlara həkkir etdirdi. Sonra atam Çin qızı olan anamın sözü ilə məni 40 dostumla bir yerdə Siyembilərə sattı. Biz Siyembi tayfasının əlindən qaçdıq. Mən qayıtdım. Atamı öldürdüm. Mətəxan adıyla Hun İmperatorluğu yarattım.
Ak divanında eyleşmiş İlteris Kagan, Bumun Kagan, İlbiçe Katun beni bağışladılar. Beni ebedi dinçlik yoluna yola saldılar. Koyruklar şad olsun. Dostum Alkan. Onu çarmıha çektiler. Ebedi dinçlik yolundan uzaklarda hele de çarmıhtadır. O divanda menden sordular ki, o boyda imperatorluklar yıktın, oradan götürmeye bir şey tatmadın, 15 yaşlı bir kız aldın, o da sana ağı verdi, öldürdü. Kagan, Bumun Kagan, İlbiçe Hatun. Mən yaxın doğudan uzaq batıyacan imperatorluqlar yıxdım. O torpaqları dirilərimiz üçün kazandım. Diriykən öllərimiz o torpaqlar əllərində. Saxlaya bilmədilər. İlpen'i ise özüm için kazanmıştım. İlpen'i sevdim. Verdiği zehri de sevgiyle içtim. Nani, bizi bağışladılar, affettiler. İndi de bir yerdeyiz. Ebedi dinçlik yoluna da bir yerde çıkmışız. Divanda menden de sordular. Sordular ki, kılınç kurşadın, kalkan götürdün ama vuruşmadın. Kılınç çalmadın, ok atmadın. Neden tahta oturdun? Bizim tahta oturanlarımız kılınç çalıblar, ok atıblar, dövüşüblar. Dedim, ulu ruhlara eyandı ki, kılınç çalanlar, ox atanlar mənim için döyüşüblər. Xalqım, oğuşum, mənim bir sözüm savımla döyüşlərə girdilər, vuruşlara atıldılar. Bir olduq, Göytürk dövlətini yarattıq. Onlar mənim
sözümü işittiler. Kılıçlar bir yerde çalındı, oklar bir atıldı. Eğer benim günahım budursa, Hak divanından öz cezamı gözleyirəm. Börkü yaruq. Börkü yaruq, dinlə məni. Bilgi Xaqanın dedikleri bu durdaşlardadır. Onun qurduğu dövlət 1000 il yaşadı. Siz ulu ruhlar. Həmin Hak divanında duruq anlayacaqsınız. Günahsız, tertemiz, dupdurusuz. Ona görə də işıq yolu ilə dadımıza, hayımıza yetişdiniz. Dirilərin sözü var sizə. Yenə Haq divanı qurulmalıdır. Elin taleyində, ömründə günahı olanlar divana çağırılmalıdır. Şaman dedi. Sabahlarımızı sorur. Günahlarımızdır, bərkiyib, qarıyıb, daşa dönüb. Heç kəs günahını boynuna almayacaq, elə belə də gedəcək. Hiç olmasa sabahımızı desinler. Ulu Xaqan, senin kiçik kardeşin. Bayağı da dedim. Tanıdın mı? Ruhların qohum kardeşi olmaz. Doğması yad olar. Ben duydum. O benim ruhuma bağlıdır. Diriler arasında doğmamdır. Bax hele, vaxt onu gör nə kökə salın. Ruhlar üçün vaxt keçməz şaman, diriler üçün de vaxt. Vaxt güclü, diriler güçsüz. Vaxtı kim anladısa o güclüdür. Sabahlar vaxt anlayanındır. Neçə kərə doğuldu o? Bu onun neçənci gəlişidir? İkinci kərəsidir. Hələ də daşlara yaz yazmaqdadır. Ulu Xaqan onun bir də doğulmağı görmüş. Ha, bir de doğulmağı görünür. Arpaslan, bunların vaxtına sen bizden yaxınsan. Ha, xan baba. Güntekin 600 ildən sonra bir de doğulacak. O zaman ölkəsinin, yani bizim yurtların en təntənəli çağı olacak. Dil ve din bayramı keçirəcəklər. Sözə, duyğuya alxış bayramı. Nə itirmiş isə onu tapacaklar. Niye? Niye 600 ildən sonra? Niye elə gec? Niye? 600 il çox deyil. Bir anlıq nəfəs kəndi. Ürkü yaruq. Ürkü yaruq, şaman da. Niye 600 il? 600 ilə biz qalarıq mı? Değişecek hanımız. Eğer günahlarımızı anlamasak,
ancaq öz çəpərimizin, öz damağımızın davasını eləsək sabaha qalmayacaq. Örkü yarıq. Onlara söylə. Deyiləsi çox sözlər var, ulu ruhlar. Görüləsi çox işlər var. Divan qurulmalıdır. Haqqın tərəsi asılmalıdır. Siz millərin, milyonların fəryadını duydunuz, gəldiniz. Haram tərəsi ağır çəkir. Tərbiyəmizə gəlib çıxıb bu haram. Bunlardan qalan günahlar var. Günahlı günahını boynuna almalıdır. Hər şey durduğunuza görə deyirəm ki, sizdən gizli heç nə yoxdur. Qoy haqqın divanı sözünü desin. Günahı olanlar öz günahından asılsın. Şaman. Bunu sen de bilirsen, biriler... Yok, diriler bilmir ama. Diriler yalnız korkunu bilir. Bunun özü en büyük günahtı. Günahlar qorxudan törəyir. Tamah da qorxudandır. Satqınlıq da. Atam Teoman xan. Mən dirilərin dilində deyirəm. Teoman xan. Teoman xan taxt-tacın qorxusundan satqınlıq etdi. Mən hökmranlığım boyu qorxaqları qırdım. Qorxaq millətləri əzdim. İgidləri, qapağanları, əli yay, ox tuta bilən kişiləri birləşdirib bir millət etdim. Hun imperatorluğu yaratdım. Qorxaqlardan, satqınlardan təmizlənmək, yenidən doğulmaq, yenidən cücərmək lazımdır. Qoy, haqq divanı qurulsun. Mən razıyam. Sözümüzü haqqın divanında deyək. Mən də razıyam. Mənim də ürəyim məndir. Dirilərə görünməklə ağrısaq da, günaha batsaq da divan qurulsun. Bizim qılıncımızın kölgəsindən çıxanlar ağalıq eləyirsə, torpaqlarımız yadlar əlində qalıbsa, əbədi dinçlik deyilən şey yoxdur demək. Haqq var, haqqın divanı var. Thank you.
olsun. Ben de razıyım. Biz dertlerimizi taşlara yazdık. Tükenmedi ama. O yazılar Hak Divanı içindeki. Okusunlar. Yola gelsinler. Emir Teymur'u Hakk'ın divanına çağırın.